oğlunun dostu ilə yatan qadın müəllimin məhkəməsi keçirilib. Milli AZ New York Post-a istinadla xəbər verir ki, ABŞ-ın Florida ştatında yaşayan 40 yaşlı Susan Whedley adlı qadın müəllim oğlunun sinif yoldaşı və yaxın dostu ilə əxlaqsızlıq etdiyinə görə bir müddət əvvəl saxlanılıb. Pensasol News jurnal yazır ki, oğlunun futbol maçından sonra onlarla birlikdə içki içən qadın sonradan oğlunun dostu ilə əxlaqsızlıq edib. Həmin gün başlayan münasibət aylarla davam edib. Qadın hər dəfəsində özünün günahkar hiss etdiyini söyləsə də, onlar dəfələrlə intim münasibətdə olublar. Onların məktəbdə öpüşdüyünü görən digər şagirdlər müdiriyyətə xəbər veriblər. Olayın üstü açıldıqdan sonra Mayhaytor adına orta məktəbdə müəllim işləyən qadın vəzifəsindən kənarlaşdırılıb. Qeyd edək ki, cinsindən, könüllü və ya məcburi olmasından asılı olmayaraq, yaşı 18-dən az olanla cinsi əlaqədə olmaq təcavüz sayılır və cinayətdir.